Herkes salamlayıram dostlar, herkesin günü xeyirli, uğurlu olsun. Dostlar, demek bugünkü mövzum 25 manatlıq və 30 manatlıq arendaya olan maşınlardandır. Çox sual verirlər, çox yazırlar. İstədim bu 25 manatlıq arenda maşınlardan bugün danışım. Demek dostlar, birincisi mən mənim kanalım və ya tanışlarım arendaya maşın vermirlər. Çoxlar yazırlar ki, sizdə arendaya maşın var, hansı şərtlərlə verirsiniz? Tabi soruşan yoxdur ki, verirsiniz, vermirsiniz. Birbaşa sual verirlər ki, hansı şərtlərlə verirsiniz? Əzizlərim, qardaşlarım, mən arendaya maşın vermirəm. Sadəcə olaraq çəkiliş eləmişəm ki, sizi bu barədə məlumatlandırım. Demək, dostlar, arendaya maşın baş şəhərində necədir? Elə sahibkarlar var ki, maşını alır, verir arendaya taksi üçün işləməyə. Kiməsə verir 1000 manat və ya 500 manat, 300 manat. Axır bir məbləğdə depozit pul götürür sizdən və maşını verir, məsəl üçün, 36 aylıq gündəlik 25 manata arendaya. Aylıq verir arendaya, gəlir çıxır 750 manata. Amma, yəni belə deyək də, elə arendator var ki, sahibkar, deyir ki, həftədə bir dəfə vıxadnoy elə, ya ayda 3 dəfə vıxadnoy elə, yəni başa düşən sahibkar düşür. Həm bu insan hər gün işləyib plan verə bilməz. Çünki 25 manata özünüz bilirsiniz ki, bir daha taksidə işləmək mümkün deyil. 25 manata, 30 manata. Daca Toyota Prius sahibləri var ki, elələri günə 30 manata verir. Yəni bu da insaf da dinin yarısıdır. Yəni 30 manata indiki gəlirindən mümkündür. Yəni taksini 2 manat 50 qəpik elədilər minimal gediş. 20 yanvardan Əhməddiyə də gəlsən 3 manatdır. Yəni bunu qısa məsafəni qiymətini qaldırdılar. Uzun məsafənin qiyməti qalxmadı. Elə olduğundan da daha aşağı qiyməti saldı. Çünki taksi şirkətləri rəqabət aparır. Mən ucuz eləyim, məndən getsinlər. Mən ucuz eləyim, məndən getsinlər. Demək 500 manat, 1000 manat, 700 manat, 200 manat, 100 manat depozit verirsiniz günü 25 manata. Elə sahibkar var ki, deyir maşın qalmamaqla verirəm. Elə sahibkar da var ki, deyir maşını qalmaqla verirəm 36 aya qədər. İndi mənim məsləhət bilirəm ki, qalmaqla götürəsiniz. Çünki siz maşını əziyyət çəkirsiniz, təmir elətdirəsiniz. Dirtbird, yəni luç elə sizin özünüzdə qalsın. İnsanın özündə qalanda da maşına məsuliyyətli baxır, yaxşı baxır. Sonra keçək o depoziti olmayan gündə 25 manata yəni depoziti yoxdur, günü 25 manata arendaya verir. Deyir ki, maşının hər şeyi sənlikdir, sürən adamlıqdır. Elə də şirkətlər var ki, məsəl üçün taksi şirkətlərinin özləri, məsəl üçün Bolt, Uber, o şirkətlər deyir, fərdə sahibkardır, məsəl üçün sizin kimi, bizim, mən kimi adamdır. Alır maşının üstünə reklam yapışdırır, sürücü tapır, sürücüyə plan qoyur, günü 25 manat. Plan qoyur, sürücü də onunla işləyir, günü 25 manat. Elə bir şirkətlər də 25 plan işləyir. O 25 plana işləyən sahibkarların da ortalıqda belə deyək də maddi marağı sürücüyə maaş verməkdir. Sürücüyə məsələn plan qoyur 100 manat, 100% işləyəsə 100 manat işləyəsənsə məsələn 30 manat verəcəm. 80 manat işləyəsənsə 25 manat verəcəm. Onu da demiş ki, siz sürücü kimi işləyəndə sizdə heç nə olmur. Maşının təmiridir, benzinidir, şirkətin balansıdır. Hamısı maşının sahibinin hesabı nə olur da, yəni siz heç nə benzin vurursunuz, heç bir şey eləmirsiniz. Sonra belə deyək ki, dostlar, üçüncü cür arendatorlar var. Məsəl üçün, maşını verir sizə, deyir ki, hər şey belə deyək, şərikik, depozitsiz maşını verirəm, sürürsünüz. Orada onda 50-50
olur hər bir şey. Məsələn, deyir ki, mən səninlə işləyirəm, 50-50-yə, qazancın 50-50-yə bölürük, rasxodu çıxırıq, yəni benzinli balansı çıxırıq, qalan hər bir şeyi 50-50-yə gedirik. Yəni, qaraçı dostlar, məndən soruşurduz, hamı soruşur ki, gündəlik 25 manata necədir? Mən də sizə işin gedişatını başladım ki, arenda məsələləri belədir. Ona da deyim ki, çoxları da yazırlar ki, bəs maşını götürmək istəyirik, arenda vermək istəyirik. Maşın götürürsünüzsə tanımadığınız adama verməyin. Bu bir. İkincisi, maşını alandan sonra hökmən şəkildə QPS qoyulmalıdır, məcburi. Qoyun ki, Allah eləməsin, sabah şoför arendan verməyər, atar maşını ardıca qaçar, yerin biləsiz. Yəni, son zamanlardır ki, belə deyək də, moddədir, maşını vururlar, illər, bir sən küçənin ortasında baxsan ki, bir dənə Prius diyanıb, ya Ravon diyanıb. Onu da deyim ki, dostlar, bəzi şirkətlər var, taksi şirkətləri, məsəl üçün 99-33-də 2017-2018-ci ilin Ravonları var, məsəl üçün depozit olaraq 800-700 manat, gündəlik 15-16 manata verirlər. Onda bütün təmir, zat hər şey sizliyə olur. Sonra 189 taksi şirkəti verir 30 kuza, 20 kuza, 30 kuza düzdür. 30 kuzalar yoxdur, deyirlər ki, gətir depozit 500 manatı ver, günü 26 manat, 36 ay ya 38 ay səfərləməmsə, otur gözdə. Nə vaxt maşın olar, onda səhət çağıraraq 3 aya, 5 aya, 10 aya, 15 aya, 20 aya, Allah bilir də yəni nə vaxt olsa onda dəvət edib çağıracaq, gəl maşını götür. Yəni bir sözlə dostlar, indi bilirsiniz ki, taksi fəaliyyəti ilə də işləmək biraz çətin olacaq. Qanunla belə olacaq da, yəni bir təlim kurslarından keçməlisiniz. Çoxları məsəl üçün təlim kurslarından keçməyəcək, xəttləri bağlanacaq. Oktyabr ayının 1-dən hamma fərqlənmə nişanı almalıdır. Taksi fəaliyyətinə icazə nişanı almalıdır. 125 manatdır. Bu haqda bir video çəkəcəm. İnşallah hamınız bu haqda maariflənəcəksiniz. Dostlar, bugünlük bu qədər. Çalışdım ki, arendaya taksilər barəsində sizə bugün video çəkeyim. Siz də maariflənib biləsiniz.